Birinci Savaş, Şirvan yürüyüşü, 1483-cü ilin sonbaharı, Azərbaycanın quzeyi, Şirvan torpaqları. Günəş Qafqaz dağlarının sıldırım zirvələri arxasında gizlənərkən, üfüq qanlı bir rəngə boyanır. Samuy çayının suları payız yağışlarından coşub, sanki gələcək faciənin xəbərini daşlara çırparaq yayır. Bu sükutu minlərlə atın ayaq səsi və polad zirəhlərin bir-birinə dəyməsindən çıxan ritmik səs pozur. Şeyx Heydər 7000'lik Qızılbaş ordusunun önündə irəliləyir. Ordunun hər addımı torpağı titrədir. Müridlərin gözlərində yalnız bir hədəf var: Şirvan Şahlar Ocağının zülmətini nurla boğmaq. Birinci hissə, Ərdəbil, Şeyxin ocağı, xatunların iqamətgahında eyvan. Eyvandan aşağıda ocağın həyətində minlərlə qızılbaş müridinin fəaliyyəti görünür. Polad qılıncların itilənmə səsi, atların kişnərtisi və vaxtaşırı ucalan Allah, Allah sədaları havada ağır bir savaş qoxusu yaradır. Eyvanda isə sükut hakimdir. Havanı yalnız buhurdandan yüksələn həzin əmbər qoxusu və uzaqdan gələn qopuz səsi bürüyüb. Aləmşah bəyim əynində tünd göy rəngli, gümüş işləməli libası ilə məhəccərəyə söykənib, baxışlarını uzaqdakı Savalan zirvəsinə dikib. Onun yanında şeyxin gənc və məğrur bacısı Şahsənəm xatun dayanıb. Şahsənəmin əlindəki incə ipək dəsmalı narahatlıqla barmaqlarına dolaması onun daxili həyəcanını büruzə verir. Bax Şahsənəm, bu qızılbaşlar qaranlığın bağrında yanan ocaq kimidir. Heydər bu nuru yaymaq üçün yola çıxdı. Amma mən bu dəfə üfüqdə yalnız zəfər deyil, həm də qanlı bir duman görürəm. Bacı, qardaşımın qəlbi Allahın nuru ilə doludur. O deyir ki, kamil olan kölgədə qalmaz. Amma mən də qorxuram. Savaşın qanunları sərtdir. Xəyanət isə pusquda gözləyən ilan kimidir. Qorxu məhəbbətin kölgəsidir bacım. Amma mən qərarımı vermişəm. Heydər Samur boyu irəliləyəndə mən onun sadəcə duası olmayacağam. Bu savaşda mən onun yanında, elə o qanlı dumanın düz mərkəzində olmaq istəyirəm. Sən də mi gedəcəksən? Axı döyüş meydanı xatunlar üçün deyil. Mən Ağqoyunlu hökümdarı Uzun Həsənin qızıyam Şahsənəm. Bizim soyumuzda xatunlar yalnız sarayda oturub göz yaşı tökməz. Heydərin yolu od içindədir.